Med komandası olaraq müasir tibbi texnologiyaların praktikamızda tətbiqinə çalışırıq. Müasir alətlərdən biri də Ultrafem HIFU aparatıdır. Qadınların intim komfortunun yaxşılaşdırılmasında, vaginanın daraldılmasında, elastikliyinin və tonusunun artırılmasında əsas istifadə olunur. Adətən 1-3 seans tövsiyə olunur. Hər seans 30-40 dəqiqə ərzində davam eləyir. Və bu seanslar arası fasilə 4-6 həftədir. Effektlilik müddəti isə 2 ilə yaxındır. Hansı hallarda ultrafemdən istifadə etmək olmaz? Çanaq orqanlarının iltihabi xəstəliklərində, onkoloji xəstəliklərdə, hamiləlik və laktasiya dövründə, çanaq orqanlarında metal əlavələr olduqda. Ultrafem aparatından həm də menopauza dövründə vaginal quruluğun azaldılması məqsədi ilə də istifadə olunur. Ultrafem HIFU aparatı təbii doğuş baş vermiş qadınlar üçün ideal seçimdir.